Hörmətli tələbələr və dinləyicilər, proqramlaşdırılmış məntiqi kontroldir fənni üzrə 8-ci mühazirəyə xoş gəlmisiniz. Mühazirəni aparır Sumqayıt Dövlət Universitetinin proseslərin avtomatlaşdırılması kafirasının professoru Fazil Ələkbərli. Bugünkü dərsimiz də keçən dəfəki keçdiyimiz dərsin davamıdır. Yəni, biz proqram elementlərini başlamışdır, davam edirik. Belə elementlər növbəti mühazirədə davam edəcək. Bugünkü öyrənəcəyimiz proqram elementləri, hesab əməlləri, məntiq əməllər və keçidlərdir. Bütün proqramlaşdırma dillərində olduğu kimi, semantik kontrollerinin proqramlaşdırma dillərində də hesab əməllərindən istifadə olunur. Cədvəldə hesab əməlləri və riyazi funksiyalar siyahısı verilmişdir. Burada deməli, həm LAT, FPD və STL dillərində hesab əməllərinin işarələri və operator siyahısı verilib. Burada göründüyü kimi ADD toplam əməli, SUB çıxma əməlidir, MOL vurma əməli, DIV bölmə əməlidir. Amma burada diqqət eləsək görərsiniz ki, var I, ADD I, D, R. Yəni, hər bir digər bloklarda da həmçinin hər bir blok istifadə olan operantların, yəni sabitlərin və ya dəyişənlərin tipindən asılı olaraq seçilir. Əgər deyək ki, topladığımız, çıxdığımız, çıxma əməli, vurma və ya bölmə əməli apardığımız kəmiyyətlər adi tam ədədlərsə, onda biz uyğun olaraq burada i hərfini seçirik. Məsələn, iki tam tipli, adi tam tipli ədədin toplanması, aparması isə onda ADD i blokunu seçirik. Yox, əgər uzun tam ədədlərin toplanma əməliyyatını aparsa, onda D, ADD D blokunu seçirik. Əgər həqiqi ədədlər üzərində toplama əməliyyatı aparırsa, onda R, ADD R blokunu seçirik. Həmin qayda ilə çıxma bloku, vurma bloku və bölmə bloku da seçilir. Burada N və NO yenə də blokun proqram xəttinə qoşulması üçündür. Blokun işləyə bilməsi üçün N girişdə mütləq vahid siqnal verilməlidir və blok normal işləyəndə onun NO çıxışında vahid siqnal alınır. Toplananların biri N1 girişinə verilir, digəri N2 girişinə verilir. O çıxında isə onların nəticəsi, yəni cəm alınır. Çıxma blokunda N1 girişinə azalan, N2 girişinə isə çıxılan verilir. Nəticə, yəni fərq o çıxında alınır. Vurma blokunda N1 girişinə vurulanlardan biri, N2 girişinə ikinci vurulan vuruq, o çıxışında isə hasil alınır. Nəhayət, bölmə blokunun N1 girişinə bölünən, N2 girişinə bölən yazılır. O çıxışında isə nəticə alınır. Hər bir blokun tipindən asılı onların girişlərinə və çıxışlarına yazılan ünvanlar da həmin blokun tipinə uyğun olmalıdır. Məsələn, ola bilməz ki, biz N1 girişdə ki, ADD-i seçmişik, N1 girişinə adi tam ədədin ünvanı və ya sabit yazılıb, digər girişinə isə uzun tam ədəd yaza bilmərik. Mütləq hər iki girişə eyni tipli dəyişən və ya sabit yazılmalıdır. Təbii ki, girişlərdən biri dəyişən, hər iki giriş prinsipdə sabit də ola bilər, dəyişən də ola bilər, amma hər iki girişin sabit olmasının belə də məntiqi mənası yoxdur. Amma ola bilər ki, girişlərdən biri dəyişən, digəri sabit olsun və ya hər iki giriş dəyişən olsun. Aşağıda isə riyazi funksiya istifadə olunan, yəni kontrollerin proqram təminatında verilmiş riyazi funksiyalar var. Riyazi funksiyalar yalnız həqiqi ədədlər üzərində aparılır. Onlardan mütləq qiymət alma, kök alma, kvadrata yüksəltmə, loqarifm, ikili dərəcədən eksponensial qüvvətə yüksəltmə, sinus, kosinus, tangens, arksinus, arkosinus və atangens funksiyaları verilmişdir.
Şəkildə cədvəldə isə yalnız mütləq qiymət alma bloku göstərilib. Digərləri də, yəni ki, o proqramın növbəti addımlarımızda qarşıda biz onları baxacaq. Digər funksiyalar da proqram elifinin cədvəlində var, istifadə olunur. Bir də var mənimsətmə operatoru. Bu operatorun məqsədi girişə verilən kəlməti çıxışdakı ünvana mənimsətməkdir. Yəni, bir dəyişənin qiymətini digər dəyişənə vermək və ya hər hansı bir dəyişənə sabit qiymət vermək və yaxud müxtəlif tipli dəyişənlər arasında bu operator vasitəsilə, blok vasitəsilə biz əlaqə yarada bilərik. Yəni, əgər bizim girişimiz tam tipli, adi tam tipli kəmiyyətsə, onu biz uzun tam ədədə çevirmək istəyirsə, onu da girişə adi tam ədədin ünvanı yazır, çıxışa isə uzun tam ədədin ünvanı yazır. Və yaxud biz adi tam ədədi həqiqət ədədə çevirmək istəyirsə, onu da girişə tam ədədin ünvanı, çıxışa isə həqiqət ədədin ünvanı yazılır. Yəni, bu operatordan həm bir kəmiyyəti digər dəyişənə mənimsətmək üçün, həm də müxtəlif tipli ədədlər üzərində ədədlərin arasında əlaqə yaratan, yəni bir formadan digər formaya keçirmək üçün istifadə edə bilər. Bundan başqa, müxtəlif tipli kəmiyyətlər arasında çevirmələr aparmaq üçün xüsusi konvertor bloku var ki, orada da xüsusi əməliyyatlardan istifadə olunur. Növbəti, burada həmin adını çəkdiyimiz əməliyyatların bəzilərinə istifadə etməklə, indi biz burada sadəlik üçün mütləq ünvanlaşdırmadan istifadə eləmişik. Amma kompüter dəyişəndə çalışarıq dəyişənlərdən istifadə eləmək həmin əməliyyatları yerinə yetirir. Burada əməliyyat ondan ibarət ki, MD-102 ünvanında yerləşən həqiqi tipli ədəd 4,5-ə toplanır və ondan kök alınır. Həmin əməliyyatın LAT proqramı Network 1-də, demək MD-102-də olan ədədlə 4,5 sabiti toplanır və MD-106 ünvanına yazılır. İkinci Network 2-də isə həmin MD-106-da yerləşən həqiqi tipli ədəddən kvadrat kök alır, MD-110 ünvanına yazılır. Həmin əməliyyatın proqramları FBD dilində burada, STL dilində isə burada göstərilmişdir. Diqqət eləsə, görərsə burada həmin proqram 2 networkda yazılıb. Amma həmin işi 1 networkda da yerinə yetirə bilər, onda bu bloklar proqram xəttinə ardıcıl qoşulur. Amma indi hansından istifadə eləmək təbii ki, o proqramçının istəyindən asılıdır. Hansı ona münasib görünürsə, o formadan istifadə eləyə bilər. Amma ikinci bu variantın əvvəlkindən fərqi odur ki, burada ikinci kök alma blokun işləyə bilməsi üçün mütləq toplama bloku öz işini müvəffəqiyyətlə başa çatdırmalıdır. Əks təqdirdə kök alma bloku işləmir. Amma STL dilində diqqət eləsək görərsiniz ki, birinci variantla ikinci variantın proqramları arasında xeyli fərq var. Məsələn, ikinci halda bu blok öz işini müvəffəqiyyətlə yerinə yetirəməyəndə kök alma blokun üzərindən aşılması üçün əlavə burada operatorlardan istifadə olunub. Növbəti proqram elementi məntiqi kəlmətlər və onlar üzərində əməllərdir. Cədvəldə hər üç dildə məntiq əməllərinin işarələri verilib. Əsas məntiq əməlləri bildiyimiz kimi məntiqi vurma, məntiqi toplama və inkar əməlləridir. Məntiqi kəmiyyətlər bildiyimiz kimi yalnız sıfır və vahid qiymətlər alan kəmiyyətlərdir. Burada proqramda istifadə olunan operandın vahid vəziyyətinin yoxlanılması, yəni kontakt qapalıdır ya açıqdır. Onu yoxlamaq üçün LAT dilində belə işarədən, FBD dilində məntiqi vurma blokundan yalnız göründüyü üçün burada o bir girişli məntiqi vurmadır. STL-də isə A
və ya o operatorundan istifadə A and sözündən, o isə or sözünün baş hərfidir. Yəni, yalnız bir kontaktın qoşulu olub-olmadığını yoxlamaq üçün həm A-dan, həm O-dan istifadə eləmək olar. Operantın sıfır vəziyyətinin yoxlanması, yəni normal bağlı kontaktdan istifadə olunduqda onun normal bağlı olduğunu bilmək üçün bu işarədən istifadə olunur. LAT dilində, FBD-də isə yenə məntiq vurma amma girişində inkar işarəsi var. STL-də isə AN və ya ON operatorlarının istifadə olunur. İnkar etmə əməli LAT-da belə bir kontakt işarəsi içərisində not sözü var. FBD-də elə bir operator yoxdur, çünki onun əvəzi burada göründüyü kimi kiçik dairə işarəsindən istifadə olunur. STL-də isə not operatorundan istifadə olunur. Məntiqi toplama kontaktların paralel birləşməsi kimi ifadə olunur. LAT dilində məntiqi toplama iki kontaktın paralel birləşməsi kimidir. FBD-də belə bir məntiqi toplama elementinin işarəsindən istifadə olunur. STL-də isə iki dənə ardıcıl OR operatorundan istifadə olunur. Məntiqi vurma iki kontaktın meta kontaktların para ardıcıl birləşməsi kimi göstərilir. Deməli, həmin əməliyyat LAT dilində bu şəkildə iki kontaktın ardıcıl birləşməsi, FBD dilində məntiqi vurma elementi, STL-də isə iki A operator, yəni AND operatorunun ardıcıllığı kimi göstərilir. Burada ekvivalentliyin inkarı göstərilir. Yəni, iki kontakt müxtəlif vəziyyətdə olanda çıxışda vahid siqnal alma əməlidir. Görürsünüz, məsələn, birinci kontakt birinci sətirdə açı normal açıqdır, ikinci kontakt bağlı, normal bağlıdır. İkinci sətirdə isə birinci kontakt normal bağlı, ikinci kontakt normal açıqdır, onlar paralel birləşib. Belə bir proqramlaşma dillərində xüsusi digər dillərdə FBD-də xüsusi blok var və STL-də isə XOR əməli var, ondan istifadə olunur. Diskret çıxış mötərizə şəklində göstərilir, üzərində onun ünvanı göstərilir. LAT dilində, FBD dilində belə bir işarə olunur. STL-də isə bərabərlik işarəsi kimi göstərilir. Diskret çıxışın içi vəziyyətə gətirilməsi LAT dilində bu şəkildə S mötərizə içərisində S hərfi göstərilməklə FBD-də kvadrat içərisində S hərfi göstərilməklə STL-də isə S operatordur. Diskret çıxışın ilkin vəziyyətə gətirilməsi, yəni sıfır qiymətə verilməsi, ona sıfır qiymət verilməsi LAT-da mötərizədə R şəklində göstərilir, FBD-də kvadrat içərisində R, STL-də isə yenə R operatoruna istifadə edilir və nəhayət konnektor mötərizə içərisində D işarəsi göstərilir LAT-da, FBD-də kvadrat içərisində D, STL-də isə yenə bərabərlik işarəsi yazılır, amma qarşıda konnektorun ünvanı yazılır. Konnektora aid xüsusi hissə olacaq, orada onun haqqında bir qədər geniş danışarıq. Onu da qeyd eləmək lazımdır ki, bu göstərdiyimiz S, R və mötərizə işarəsi yalnız diskret çıxışa aid yox, digər məntiqi kəmiyyətlərə də aid edilə bilər. Yəni, bu işarələrdən tərz diskret çıxış üçün yox, konnektorlara qiymət vermək, onları sıfıra gətirmək üçün də istifadə oluna bilər. Sadəcə olaraq, bu binar ünvanda diskret çıxışın yox, konnektorun ünvanı göstərilir. Növbəti, burada isə müxtəlif məntiq əməllərindən istifadə olunmaqla müxtəlif misalları nümunəsi göstərilib. Fərz edək ki, K1, K2, K3, K4 kontaktları kontrollerə bu ünvanlar şəkildə qoy, yəni K1 00 ünvanına, K2 02 ünvanına, K3 04, K4 isə 06 ünvanına qoşulub və L1, L2 lampalar da 2-0, 2-2 ünvanlarına qoşulub. Belə bir məsələ, K1 və K2 kontaktlar eyni zamanda qapandı, L1 lampası yanır. Onun LAT dilində proqramı belədir, yəni K1-in ünvanı E00-dır, K2-nin ünvanı E02-dir.
Onlar acil qoşulub və diskret çıxış, lampa, birinci lampa L1-in ünvanı 2-0-dur. Çıxışın üzərinə həmin işarəyə yazılıb. Hər üç dildə həmin məsələlərinin proqramı LAT dilində, FB-də və STL dillərində verilmişdir. Növbəti misal, K1 və ya K2 kontaktlarından hər hansı biri qapandıqda L1 lampası yanır. Yəni, burada artıq bu və ya məntiqi toplama əməlidir. Yəni, kontaktlar paralel birləşir və nəticəyə həmin L1 lampasının ünvanına verilir. Onun LAT dilində FBD və STL dillərində proqramları verilir. Burada göründüyü kimi kontaktlar arıcı və paralel birləşir. Burada isə xüsusi məntiqi toplanma elementindən istifadə olunub. K1 kontaktı qısa müddətdə qapandıqda L lampası yanır. K2 kontaktı qısa müddət qapandıqda isə sönür. Yəni biz diskret çıxışın işi içi vəziyyətə gətirilməsi və ilkin vəziyyətə gətirilməsi əməlindən söhbət gedir burada. Yəni biz I00 kontaktı, yəni K1-i qısa müddət qapandıqda Q20 diskret çıxışı, yəni L1 lampası yanır. O vaxt yalnız biz K2 kontaktını, yəni burada onun ünvanı 2-02 kimi görsək, o qısa müddət qapandıqda ilkin vəziyyətə gətirilərək söndürülür. Həmin məsələnin proqramı həm LAT-da, FB-də və STL-də göstərilmişdir. Növbəti proqram elementimiz keçidləri. Keçidlər müxtəlif bildiyimiz kimi proqramlaşdırma dillərində var. Proqramın məntiqi ardıcılığını pozaraq bu və ya digər şərtdən və ya heç bir şərt olmadan proqramın bir hissəsindən digər hissəsinə keçmək üçün istifadə olunur. Ona görə bu semantik kontrollerdə keçid operatoru jump, jump in şəklində göstərilir və hansı nöqtəyə keçəcəksə, həmin yer isə nişan ilə qeyd olunur. Məsələn, burada hər üç dildə proqram nümunəsi verilib. Məsələn, Network 1-də, LAT-da bu başlanğıc, yəni proqramın başlanğıc hissəsinin nişanıdır. Burada ikinci sətirdə göründüyü kimi yazılıb keçid AA23-ə. Yəni, əgər onun girişdən qoşulmuş I124-1 kontaktı qapanarsa, onda növbəti operatorlar, yəni AA23, deməli, növbəti bu sətirdə yerləşən operator buraxılır, bu operatora keçid edilir. Belə operatora şərti keçid operatoru deyilir, çünki o keçid eləmək üçün bu kontakt qapalı olmalıdır. Növbəti sətirdə isə jump in, yəni bu girişə qoşulmuş kontakt açıq olanda keçid olunur. Qapalı olanda yox, açıq olanda keçid edilir. Burada isə əgər biz I124-2 kontaktını qapamazsa, onda deməli nişanı üzrə keçid olunur. Yəni növbəti bu iki sətir buraxılır, bu operatora keçid edilir. Və burada göründüyü kimi belə bir jump operatoru da var. Yəni bu operator qeyri-şərtsiz keçid operatoru, heç bir şərt yerinə gözlənilmədən, yalnız bu operator növbəsi çatanda burada proqramın başlanğıcına keçid edilir. Hörmətli tələbələr və dinləyicilər, indi isə bayaq dediklərimizi əyani olaraq nümayiş etdirək. Əvvəl onu qeyd edeyim ki, hesab əməli blokları burada 3 boruqda yerləşir. Adi və uzun tam ədəd üzərində əməliyyat aparan bloklar integer function blok qovluğunda burada yerləşir. Həqiqətlər üzərində əməliyyat aparan bloklar floating point qovluğunda yerləşir. Burada riyazi funksiyalar da həmin qovluqda yerləşir və mənismətmə operator üzrə move qovluğunda orada yerləşir. İndi uyğun
qonluqlardan lazım olan bloklara gətirməklə burada bir sadə proqram tərtib olun. Sadəcə həmin blokların istifadə nümunəsini göstərmişik. Onları göstərmək üçün yuxarıda lokal dəyişənlər təyin edilib. KI adi tam ədəd, YI adi tam ədəddir, KD və YD uzun tam ədəd üçün ayrılmış dəyişənlərdir. KI, YI isə həqiqi tipli kəmiyyətlərin yazılması üçün, yəni həqiqi tipli dəyişəndir. Network 1-də gördüyünüz kimi adi 20 tam ədədi sabit, KI adi tipli tam dəyişənə mənimsədilir. Sonra bu bura ADDI blokunda isə KI dəyişənin üzərinə 5 sabit edir, YI dəyişənlə mənimsədilir. Network 2-də çıxma blokunun nümunəsi göstərilir. KI dəyişənin üzərindəki o həmin kəlmətdən 10 ədədə çıxılır və nəticəyə YI dəyişəninə yazılır. Növbəti blok adi tam ədəd üzərində vurma əməliyyatı aparan blokdur. KI ədədi dəyişənin üzərindəki dəyişəndəki ədəd 2-yə vurulur və nəticə YI dəyişəninə yazılır. Network 3-də bölmə adi tam ədəd üzərində vurma bölmə bloku göstərilib. KI dəyişəni 2-yə bölünür və nəticə YI dəyişəninə yazılır. Növbəti network 4-də burada bayaq mən demişdim ki, mənimsətmə operatorunun müxtəlif tipli kəmiyyətlər arasında əlaqə yaratmaq üçün. İndi adi tam tipli ədəd çevrilir həqiqi tipli ədədə, KR həqiqi tipli dəyişənə yazılır. Bundan sonra isə həmin KR ədədi həqiqi tipli kəmiyyət üzərində toplama əməliyyatı aparılır, yəni həmin KR dəyişəni üzərinə 10 gəlinib YR dəyişəninə yazılır. Burada KR dəyişəninin 20 ədədi həqiqi tipli ədəddir və ona görə nöqtə işarəsinə verilib. Çıxılaraq nəticə YR dəyişəninə yazılır. Növbəti blokda KR dəyişənindəki ədəd 3-ə vurularaq nəticə yenə YR dəyişəninə yazılır. Növbəti networkda KR tipli dəyişənindəki ədəd 2-yə bölünərək nəticə YR dəyişəninə həqiqi tipli dəyişənə yazılır. Burada yenə başqa çevrim aparılır. Yəni həqiqi tipli dəyişən 2 qat uzun tam ədəd tipli dəyişənə çevrilərək bu MOV operatoru vasitəsilə çevrimi aparılır. Yəni biz həqiqi ədədi uzun tam ədədə çeviririk. Və növbəti networklarda uzun tam ədəd üzərində əməliyyat aparılığına görürüz. Burada seçim ADDDI, yəni uzun tipli KD kəmiyyəti üzərinə uzun 30 tam ədədi gəlinir. Ona görə uzun ədəd sabit kimi göstərilir, qarşısına L deyir işarəsi qoyulmalıdır və nəticə YD dəyişəninə yazılır. Növbəti blokda KD uzun tam ədədi ilə 20 uzun sabit çıxılır və nəticə YD dəyişəninə yazılır. Növbəti networkda KD uzun dəyişəndəki kəmiyyətə 3 uzun ədədi vurularaq nəticə YD dəyişəninə yazılır və növbəti blokda KD dəyişəndəki uzun tam ədəd 2 uzun tam ədədə bölünər, nəticə YD dəyişəninə yazılır. Və burada artıq yenə də çevrim aparıq. Biz indi
irti uzun tam ədədini burada adi tam kai dəyişənlə çevir yazır. Yəni uzun ədəd adi uzun tam ədədə çevrilir. Və nəhayət burada tam gestin istifadə olması nümunəsi funksiyalardan birini göstərir. Yəni bildiyimi əvvəldə dediyimiz kimi riyazi funksiyalar yalnız həqiqətlər üzərində aparıldığına görə burada irq ir kəmiyyətindən tangensi alınaraq nəticə kair həqiqi tipli dəyişəninə yazılır. İndi isə məntiqi kəmiyyətlər üzərində əməliyyatlar proqramları nümunələrinə baxaq. Əvvəla qeyd eləmək lazım, məntiqi kəmiyyətlər kontaktlardan diskret işlər və s. ibarətdir. Test istifadə olunan normal açıq, normal bağlı və diskret çıxış elementləri alətlər panelinin yuxarısına göstərir. Digər elementlər isə proqram elementlər pəncərəsinin bitlogik qovluğunda yerləşir. Buradan lazım olanı biz həmişə proqram kartına gətirə bilərik. Birinci networkda iki kontaktın acil birləşməsi, yəni I00 və I01 kontakt acil birləşib, onların hər ikisi qapandıqda Q00 çıxışı işə düşür. İstənilən biri açıq olduqda Q00 işləmir. İkinci networkda kontaktların paralel birləşməsi göstərilir, yəni I02 və ya I03 kontaktlarının istənilən biri qapandıqda və ya hər ikisi qapandıqda fərqi yoxdur. İstənilən bir və ya hər ikisi onda Q01 diskret çıxışı işləyir. Dördüncü networkda ekvivalentin inkarı əməli proqramı göstərilir. Burada göründüyü kimi I05 yuxarı xəttdə açıq kontaktdır, aşağı xəttdə normal bağlı kontaktdır. I06 kontaktı isə yuxarı xəttdə normal bağlı, aşağıda normal açıqdır. Və o kontaktlar müxtəlif vəziyyətdə olduqda onda Q04 çıxışa düşür. Fərz edək ki, I05 kontaktı qapanıb, I06 kontaktı isə əvvəlində bu yuxarıdakı normal açıq kontakt qapandığına görə bu xətt üzrə qapanma gedir, dövrə qapanır və Q04 işə düşür. Onu da qeyd edək ki, əgər LAB dilində proqram tərtib olunubsa, ona FBD və STL dilində həmin proqramların mətninə baxmaq olar. Və ya FBD tərtib olunmuş proqramın mətninə LAB-da və STL-də baxmaq olar. Lakin STL-də tərtib olunmuş proqramın mətninə LAB və FBD-də baxmaq olar. İndi biz tərtib elədiyimiz proqram LAB dilindədir. FBD-də baxmaq üçün yuxarıda view tıklayırıq. FBD dilinə baxaq. Görürsünüz, birinci network birin artıq orada göstərək proqramımız bu şəkildə alıb. Network 2-də bu şəkildə alınır, network 3 bu şəkildə alınır, network 4 bu şəkildə alınır və nəhayət sonra indi həmin proqrama STL dilində baxmaq istəyirsə yenə view-nu tıklayırıq və STL-i, açıqan pəndə STL-i tıklayırıq. Artıq STL dilində bu şəkildə alındı. Yəni, network 1-in STL dilində proqramı bu şəkildədir. Network 2 bu şəkildə, 3 bu şəkildədir və network 4 isə bu şəkildədir. Yenidən LAB dilinə qayıtmaq üçün yenidə videonu tıklayıb, burada LAB-ı seçirik. İndi isə keçidləri aç proqram nümunəsinə baxaq. Burada əvvəla keçidləri aç lazım olan bloklar proqram elementinin pəncərəsində
Camp kolunda yerleşir. Onu açıq orada göründü ki, var camp, camp en və label. Camp deməli onun girişinə qoşulur, onun girişinə vahid veriləndə keçididir. Camp en sıfır verilən keçidir, label isə keçid ediləcək operatorun və networkun nişanıdır. Nişan kimi hərf və rəqəmlərdən ibarət, maksimum 4 işarədən ibarət istənilən bir ad seçilə bilər. Baxdığımız proqramda network 1-də E0-0 kontaktı qapandıqda deməli A23 operatoruna keçid edilir. Bu operatör keçir. Yəni, network 2 icra olunmur. Əgər E0-0 kontaktı açı olarsa, onda ikinci network 2-də olan operator yerinə yetirilir. Burada isə, əgər E0-2 kontaktı açıqdırsa, onda jump in, yəni onun girişinə 0 verilir. O demək o keç operatoru nişanı üzrə keçir edəcək. Keç nişanı isə 5-ci networkdakı operatorla. Əgər biz E02 kontaktını qapasa, onda bu keçid edilmir, növbəti 3-cü operator yerinə yetirilir. Və network 4-də göründüyü kimi jump operatorunun qarşısında heç bir kontakt yoxdur. O deməkdir ki, bu artıq yuxarıda baxdığımız deməli, birinci və ikinci networkdakı operatorlar, keçid operatorlar, şərti keçid operatorlar, çünki onların keçid etməsi onlara qoşulmuş kontaktlardan asılıdır. Burada isə, dördüncü networkdə isə jump operatorun qarşı heç bir kontakt yoxdur. Yəni, onun növbəsi çatanda istənilən vaxtda baş üzrə keçid edir, yəni bu operatoru keçid edir. Qeyd edək ki, burada keçidlər yalnız irəliyə ola bilər, geriyə keçid eləmək mümkün deyil. Odur ki, baş proqram başlanıcı bura göstərilmiş olsa da, proqram ən sonuncu boş networkuna həmin nişan yazılmışdır. Bununla da bugünkü dərsimi qurtarır. Sağ olun, gələn görüşlərə dək.